Salam dostlar, bu videoda bu dizginin çekilme qaydasıyla tanış olacağıq. 3D dizgi nümunəmiz var. İlk öncə görünüşlərimizə baxaq, bu dizgimizi hansı görünüşlərdən yarada bilərik. Əsas görünüş burada hal-hazırda bizdə üst görünüşdür. Üst görünüşdən bu hissələri yaradacaq, daha sonra front görünüşdən buranı yarada bilərik. Əslində bu hissəni də front görünüşdən yaradıb buranı sonra yaratsaq daha əlverişli olar kimi görünür hal-hazırda mənə. Elə isə bu nöqtədən çəkməyə başlayaq. Gəlirik çizgimizə və top görünüşdən front görünüşə keçirik. Artıq biz çizgimizə önündən baxırıq və bu hissəyə keçək. Diametri 25-ə və diametri 60-ə bərabər olan 2 ədəd sirkılımız var. Sirkıl alətini seçdik. Sirkıl alətini seçəndən sonra gəlirik ekranımıza. D enter eləyib. 25 yazırıq ilk öncə. Daha sonra bir daha D enter eləyirik və bu dəfə eyni mərkəzdə 60 yazırıq. Bunu yazdıqdan sonra İndi baxaq, bu hissəni yaradaq. Deməli, görürsünüz kimi, bu sirkılın kvadrat nöqtəsindən sola doğru 140 deyil. Ümumi olaraq bu ikisi arasındakı məsafə 140-dır. Baxaq ilk öncə buranın ölçüsünə. Bura qədər bu sirkıldan bu kənara qədər uzunluq 68-ə bərabərdir. Ümumi isə 140-dır. Deməli, biz 140-dan 68-i çıxmalıyıq. Sirkıl alətini, line alətini və yaxud da pour line alətini seçirəm. Pour line alətini seçəndən sonra gəlirəm bu kvadrat nöqtəsinə 140-dan 68 çıxırıq. Bizə qalır 72. Dəyək ki, 72 bu istiqamətdə gəlirəm. 72 gəldikdən sonra aşağı doğru ümumi düşməliyik aşağı doğru. Bu isə məsafəmiz neçəyə bərabərdir? Buna baxaq. Bura qədər 32-yə bərabərdir. Gördüyünüz kimi buranın qalınlığı isə 28-ə bərabərdir. Deməli, aşağı doğru deməli düşməliyik. 32-nin üstündə 28 gəldi. 60 eləyir. 60. 60 düşdüm və sola doğru indi 68 gedirəm. 68 gedəndən sonra yuxarı doğru 28 qalxıram. 28 sağa doğru nə qədər gedəcəm? Buranın eni 18-ə bərabərdir. Deməli 68-dən 18 çıxırıq 50-yə bərabər olur. 50 gedirəm. Yuxarı doğru qalxacağam 32 və bu qədər qalxandan sonra bu nöqtəni gətirib buraya birləşdirirəm. Burada sadəcə biz hamısını pollarla çəkdik əslində. Buranı ayrı çəkməyimiz lazım idi. Explode alətini seçib buranı partlada bilərik və yaxud da partlatmaq əvəzində breakpoint deyə bilərik. Və yaxud da bunu break ilə eləyək. Breakpoint ilə alınmadı. Break ilə buranı qırdım. Gördüyünüz kimi bu layını uzadıb indi təzədən buraya birləşdirirəm. Buranı isə ayrıca olaraq saxladım. Bura ayrı həcm verəcəm. Bura ayrı. Burada bir ədəd pole line seçilir bu nöqtədən etibarən bu şəkildə aşağı və buranın kvadrat nöqtəsində birləşəcək şəkildə. Başqa bir pole line çəkirəm. Bu ikisini seçirəm. Daha doğrusu üstünü seçirəm. Join aləti vasitəsilə buranı birləşdirirəm və buranı artıq ayrı bir birləşiyə gətirmiş oldum. İndi shift düyməmiz və mausumuzun sağ topunu və shift düyməsini tıklayaraq bu şəkildə çevirirəm. İndi həcm verməyə başlaya bilərik. İlk öncə bunlara həcm verək. Extrude alətinə daxil oluruq. Ümumi olaraq qalınlığı neçəyə bərabərdir? Bu hissəyə baxaq. Bu sirkılımızın mərkəzindən digər tərəfinə doğru qalınlıq 50-yə bərabərdir. 50 enter elədim. Daha sonra buranı seçirəm. Buranın qalınlığı 30-a bərabərdir. Verilib orada 30 yazdım və bunu 10 sola doğru sürüşdürürəm ki, hər iki tərəfdə də eyni qədər məsafə qalsın. 10 və yaxud da daha dəqiq baxaq. Deməli 10 sürüşdürək. 10 sürüşdürdüm. Bəli, bu şəkildə 10 sağda, 10 solda boşluq qaldı. Daha sonra buranı seçirəm. Buranın qalınlığı neçəyə bərabərdir? Bu hissədən baxaq. Buranın qalınlığı da 50-yə bərabər olacaq. 50 yazdım. Və bunu mərkəz nöqtəsini gətirib buraya qoymalıyam. Move alətini seçirəm. Bunun mərkəz nöqtəsini gətirib bunun mərkəzinə qoyacağım. İkinci kənara gətirək. Gətirib bu şəkildə mərkəzində yerləşdirək. Bu şəkildə gördüyünüz kimi buranı artıq yaratmışıq. Növbəti seçimimiz isə artıq bu hissədəki sirkılları çəkməkdir. Bunun üçün yenə də sirkıl alətini seçirəm. Gəlirəm bu kvadrat nöqtəsində diametri 20-yə bu dəfə. Diametri 20-yə və diametri 85-ə, daha sonra 65-ə bərabər olan ikinci sirkılımızı çəkirik. Burada sət olaraq buranın seçili olmasına diqqət yetirək. Çünki əks təqdirdə sirkılımızı 90 dərəcə bucaq altında çəkmiş olacaq. D enter elədim. 65 yazdım. Bu ikisini də seçirəm. Bunlara da extrude verirəm. Qalınlığı 48-ə bərabərdir. 48 yazdım. Və bunu yuxarı doğru 10 daşımalıyam. Görürsünüz, biz buradayıq. Buradakı 10 məsafəsi verilib.
Bu ikisini seçirəm və move aləti vasitəsilə yuxarı doğru bunu 10 daşıyıram. Bu şəkildə gördüyünüz kimi artıq çizgimizin böyük hissəsi tamamlanıb. Son əməliyyatımız isə bunlara substrat verməkdir. Keçirik Shade of Grey seçiminə. Bu şəkildə görürük çizgimizi. Shade of Grey seçiminə substrat seçiminə daxil oluruq. Bu hissədən substrat seçdik. Bu circle və bu hissədən bu kiçik circle'ı çıxart deyirəm. Gördüyünüz kimi o hissəni çıxartdıq. Daha sonra isə substrat deyirəm. Bu hissə və bundan isə bu kiçik circle'ı çıxart deyəcəm. Bunu seçimə çıxartdım. Bu şəkildə gördüyünüz kimi həmin circle'ların içini boşaltdıq. Son əməliyyatımız union aləti vasitəsilə bütün bunları birləşik hala gətirməkdir. Bu hissə və bu hissəni seçimə alanı gətirirəm və bu şəkildə hamısını birləşdirirəm. Gördüyünüz kimi bu şəkildə çizgimizi tamamlamış oldum.